Şuşada Türk Dövlətləri Təşkilatına üzv və müşahidəçi ölkələrin orqanları arasında niyyət bəyannaməsi imzalanıb. Sənədə Türk Dövlətləri Təşkilatına üzv və müşahidəçi ölkələrin nümayəndələri imza atıb. İmzalanan niyyət bəyannaməsinə əsasən, tənzimləyici orqanlar arasında əməkdaşlığın və dialoqun genişləndirilməsi, audiovizual yayın və onun tənzimlənməsi ilə bağlı fikir və təcrübə mübadiləsinin həyata keçirilməsi təklif edilib. Bununla belə, ümumi mədəni miras hesab olunan audiovizual media ilə bağlı məsələlərin daimi müzakirə formatının yaradılması məqsədi ilə Türk Dövlətləri Təşkilatına üzv və müşahidəçi ölkələrin audiovizual media üzrə tənzimləyici orqanlarının forumunun yaradılması təklifi irəli sürülüb. 30 yıldır süren işgal sürecinde Azerbaycan'ımızın haklı davasının dünyaya aktarılmasında bizler sıkıntılar, hep beraber ciddi sıkıntılar yaşadık. Zaman zaman kara propagandalara maruz kaldık. Türkiye'mizin, Özbekistan'ımızın, Kazakistan'ımızın benzer sıkıntıları olabiliyor zaman zaman. Bu bakımdan bu toplantıyı bir stratejik bir öneme sahip toplantı olarak görüyoruz ve bu toplantıyı Şuşa'da, Türk dünyasının kültür başkentinde, Türk tarihinde önemli bir yere sahip olan Şuşa'da yapmış olmaktan ise ayrıca çok büyük bir mutluluk diyoruz. Biz burada sadece Azerbaycan'a Türkiye değiliz. Kazakistan'dan, Özbekistan'dan, onun haricinde Tacikistan'dan ve bizim Macaristan olarak da bize ayrıca da Kazakistan'ı bahsetmiştim. Macaristan'dan da gözlemci sıfatıyla da katılan bir şeyimiz oldu, temsilcimiz oldu. Yani biz bütün Türk devletleri bir araya gelerek görsel ve işitsel medyada ki birliğin kuruluşunun ilk temelini atmış olduk. Onu da Şuşa'da yapmış olduk. Şuşa biliyorsunuz aynı zamanda Türk dünyasında kültür başkenti. İnşallah en kısa sürede de sizlerim bu birliğin ilk toplantısı olan toplantıda İstanbul'da ve Ankara'da daha kesinleştirmedik. Ankara'daki ilk toplantıda sizleri de orada da ağırlamak isteriz. Qonaqlar daha sonra Şuşa şəhərini gəzib, işğaldan azad olunandan sonra şəhərdə bərpa quruculuq işləri ilə tanış olublar. Bir şairin evi varmış burada.